Bircə onu deyə bilərəm ki, Azərbaycan dövlətinin başçısı mən idim o zaman və bu zərbə mənim üzərimə düşməli idi. Bugün Qarakənd faciəsindən 28 il ötür. 1991-ci il 20 noyabrda saat 14:42-də Xocavənd rayonunun Qarakənd kəndinin yaxınlığında Ağdam rayonunun Mərzili kəndi ərazisində erməni hərbi dəstələri tərəfindən Azərbaycana məxsus hərbi helikopter vurulur. Həlak olanlar arasında Azərbaycan Respublikasının dövlət katibi Tofiq İsmayılov, baş prokuror İsmət Qayıbov, dövlət müşaviri sabiq daxili işlər naziri Məhəmməd Əsədov, prezident aparatının şöbə müdiri və jurnalist Osman Mirzəyev və digərləri var idi. Ümumilikdə qəza nəticəsində 22 nəfər həlak olur. Faciənin 28-ci il dönümündə faciə qurbanlarını Azərbaycanın birinci prezidenti Ayaz Mütəllibov ziyarət edib. Sabiq prezident Kanal 13-ün əməkdaşının suallarını cavablandırıb. Qarakənd faciəsindən artıq 28 ilə ötür. Sizin fikrinizcə faciənin səbəbləri nə idi, sifarişçiləri kim idi, həmin dövrün prezidenti kim amma? Onu dəqiq deyə bilmərəm. Hələ ki, o əndazıya çatmışıq. Ancaq qabaqcadan planlaşdırılmış Azərbaycan dövlətçiliyinə bir zərbə idi. İndiyin özünə dözümüzə gələ bilmirik. Budur, bunu deyə bilərəm. Zaman göstərər, kimdir konkret olaraq çalışacaq. Hələlik ki, ürək ağrımızı səngimək bilmir. Böyük itkidir. Allah bizi qorusun, xalqımızı qorusun. Amin. Amin. Sabiq prezident deyir ki, faciənin günahkarlarını tapmaq üçün ünvanı dəqiqləşdirmək lazımdır. Eyni zamanda Ayaz Mütəllibov həmin faciənin zərbəsinin o dövrdə onun üzərinə düşməli olduğunu da qeyd edib. Ayaz Mütəllibov, həmin Qarakənd faciəsi, ümumiyyətlə, təyyarənin vurulması cəmiyyətdə siyasi sifariş olaraq adlandırılır. Həmin dövrün prezidenti kimi həmin siyasi sifarişin qarşısını almamaqda özünüzü günahkar hesab edirsinizmi? Mən indi günahkar axtarırıqsa, ünvanını da dəqiqləşdirməliyik. Əlbəttə ki, hamımızın günahı var. Bu və başqa səbkidə buna şübhə yoxdur. Hər şeyi qabaqcadan ölçüb-biçib görmək olmaz. O da realdır. Bircə onu deyə bilərəm ki, Azərbaycan dövlətinin başçısı mən idim o zaman və bu zərbə mənim üzərimə